Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV Neferində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Başlayaq anonslardan. Joseph Biden ölüb, Amerika Birləşmiş Ştatlarının Fox News kanalının aparıcısından iddialı açıqlama. Qardaş qardaşı öldürüb, sonra da öz həyatına son qoydu. Prokurorluq Abşerondakı qətlin detallarını açıqladı. Daxili İşlər Nazirliyi Ağadadaş Ağayevlə bağlı məlumat yaydı. Xalq artistinə hansı cəza verildi? İndi isə daha ətraflı. Növbədən kənar parlament seçkisinə az vaxt qalıb. Artıq yerli və beynəlxalq təşkilatlara prosesi izləmək üçün dəvətlər göndərilir. Amma Azərbaycan Avropa Şurası Parlament Assambleyasına parlament seçkisini izləmək üçün dəvətnamə göndərməyib. Diplomatik mənbə bunun səbəbini açıqlayıb. Sentyabrın 1-də Milli Məclisə keçiriləcək növbədən kənar seçkiləri müşahidə etmək üçün Azərbaycan Avropa Şurası Parlament Assambleyasına dəvət göndərməyib. Bu barədə Report İnformasiya Agentliyi məlumat yayıb. Bildirilib ki, dəvətin göndərilməməsinin əsas səbəbi Avropa Şurası və onun Parlament Assambleyasının artıq neçə ildir ki, Azərbaycana qarşı qərəzli və ikili standartlara əsaslanan siyasət yürütməsidir. Mənbə onu da diqqətə çatdırıb ki, AŞPA müşahidəçi missiyasının seçkilərdə iştirakı yalnız Azərbaycan nümayəndə heyətinin mandatının tanınmasından sonra müzakirə oluna bilər. Xatırladaq ki, bu il yanvarın 24-də Azərbaycan nümayəndə heyətinin AŞPA-dakı səsvermə hüququ məhdudlaşdırılıb və səlahiyyətləri sual altına alınıb. Azərbaycan nümayəndə heyəti öz növbəsində bu qərardan öncə qurumda mövcud olan dözülməz irqçilik, Azərbaycanofobiya və İslamofobiya mühiti fonunda əməkdaşlığı və təşkilatda iştirakını qeyri-müəyyən müddətdə dayandırmaq qərarına gəlib. Fransanın Cənubi Qafqazla bağlı planı bəllidir. Rəsmi Paris bölgədə sabitliyin olmasını istəmir. Bunun üçün də Ermənistanı silahlandıraraq rəsmi Bakı ilə münasibətləri düzəltməsinə imkan vermir. Bəs Fransa Cənubi Qafqazda Ermənistanın əli ilə vəziyyəti gərginləşdirsə, bundan nə qazanacaq? Rusiyalı politolog Sergey Markov rəsm Parisin gizli planlarından danışıb. Fransa Ermənistanı silahlandırır. Burada strateji məqsəd nədir? Fransanın strateji məqsədi dünyada, Avropa İttifaqında öz mövqələrini möhkəmləndirməkdir. Bu ölkənin böyük və güclü dövlət olması haqqında fikirlər artıq keçmiş zamana aiddir. Bugün Fransanın iqtisadiyyatı və siyasi sistemi böhran içindədir. Bu ölkənin uzun illərdir işğal altında saxladığı, hökmranlıq etdiyi Afrikadakı müstəmləkəçiliyinin neozonası hər kəsin gözü qarşısında uçuruma gedir. Makron gücünü itirib, artıq onların öhdəsindən gələ bilmir. Məhz buna görə də bayrağını Cənubi Qafqazda ucaltmaq, statusunu möhkəmləndirmək istəyir. Fransa bu regionun ölkələri hesabına üstünlüyünü bərpa etmək, böyük dövlət statusunu qaytarmaqla bütün Avropa İttifaqının xarici siyasi prioritetlərinin formalaşmasında lider mövqeyini saxlamaq istəyir. Fransa Cənubi Qafqazda Ermənistanın əli ilə vəziyyəti gərginləşdirirsə, bundan nə qazanacaq? Qlobal məqsəd nədən ibarətdir? Fransa Cənubi Qafqazda vəziyyəti gərginləşdirməyi bacarsa qazancı olacaq ki, özündən uzaq ölkələrdə geosiyasi problemlərin yaradılmasında rolunu bir çoxlarına göstərə biləcək. Bu ölkədə böyük gücə və maddi imkanlara malik erməni diasporu rəsmi Parisin xarici siyasətinə birbaşa təsir göstərir. Bundan əlavə, Fransa hökumətinin artıq uzun zamandır ki, nümayiş etdirdiyi sərt anti-Azərbaycan, anti-Türkiyə siyasəti daxildə yaşanan komplekslərini göstərir. Parisdə çox kəskin türkofobiya, islamofobiya meyilləri var. Fransa bu fobiyalardan əziyyət çəkir. Sülhdən, əməkdaşlıqdan danışan, birbaşa iki tərəfli dialoq tərəfdarı olduğunu bəyan edən rəsmi İrəvan hərəkətlərində bunun tam əksini göstərir. Onun bu davranışını necə qiymətləndirmək olar? Mən düşünürəm ki, Paşinyan yalan danışır. O bir yandan Azərbaycanla birbaşa danışıqlarda maraqlı olduqlarını bildirir. Digər tərəfdən Rusiya moderator kimi təqdim edildikdə danışıqlardan imtina edir. Əslində isə Paşinyan istəyir ki, danışıqlarda moderator rolunda Ermənistanın seçdiyi, onun özünə yaxın saydığı ölkələr çıxış etsinlər. Bu erməni pərəst Amerika, Avropa İttifaqı ola bilər. Böyük təcrübəyə malik Fransa və Amerika Birləşmiş Ştatları digər ölkələrdən resurs kimi istifadə edib aldatmağa öyrəşiblər. Onlar düşünürlər ki, əgər qara işlər üçün başqalarından istifadə etmək mümkünsə, niyə də özlərini çirkəbə bulaşdırsınlar? Ermənistandan resurs olaraq Rusiyaya qarşı olmasa da, İslam dövlətlərinə qarşı istifadə edə bilərlər. Rusiyaya qarşı olmasa da, İslam dövlətlərinə qarşı istifadə edə bilərlər.
Son günlər Joe Biden'ın görünməməsi onunla bağlı bəzi iddiaların yayılmasına səbəb olub. Prezidentlik postu uğrunda yarışmadan geri çəkilən hazırki dövlət başçısından bağlı yayılan məlumatlara Fox News kanalının aparıcısına çıxışa səbəb olub. Joe Biden'la bağlı hansı fikirlər səsləndirilib? Onun yoxa çıxması nə ilə əlaqələndirilib? Baxaq. Amerika Birleşmiş Ştatlarının Fox News kanalının aparıcısı Brett Baier Demokratlar Partiyasından Prezident Joe Biden'in həyatda olduğunun sübutunu təqdim etməyi tələb edib. Jurnalist bildirib ki, Dünya Ağ Ev rəhbərinin prezidentlik yarışından geri çəkildiyini yalnız özünün X sosial şəbəkədə dərc olunmuş bəyanatından öyrənib. Ümumiyyətlə, ölkə rəhbərini son 24 saat ərzində heç kim görməyib və bu jurnalisti narahat edir. O deyib ki, sözgedən məsələ haqqında nə rəsmi qeyd var, nə görüntü. Daha bir telejurnalist Dana Perino da bu fikri təkrarlayıb. Onun sözlərinə görə son çəkilişdən bəri Biden'in heç foto şəkli belə dərc olunmayıb. Bəziləri hesab edir ki, prezidentlik yarışından geri çəkilməklə bağlı bəyanatı şəxsən Biden tərəfindən imzalanmayıb. Argumentlər çox deyil, amma var. Xüsusən də dərc edilmiş sənəddəki imzadakı B hərfi digərlərindən fərqlidir. Qeyd edək ki, Fox News mühafizəkar mövqeyinə seçilir və Respublikaçılar Partiyasına yaxındır. Amerika Birləşmiş Ştatları Prezidenti və Demokratlar Partiyasının prezidentliyə namizədi Biden iyulun 21-də sosial media hesabından məktub yayımlayaraq namizədliyini geri götürdüyünü və prezidentliyə namizəd olaraq vitse-prezident Kamala Harris'i dəstəklədiyini açıqlayıb. Onu da qeyd edək ki, mükəmməl tərəfdaş adlandırdığı Kamala Harris'ə uğurlar diləyən Bidenin seçimlərdən çəkilməsi biraz da gözlənilməz olub. Belə ki, Biden bir müddət əvvəl koronavirus diaqnozu qoyulduqdan sonra vətəni Delaware ştatında dincələrkən növbəti həftə seçki kampaniyasına qayıtmağı səbirsizliklə gözlədiyini söyləyib. Daha əvvəl isə Joe Biden onu bu yarışdan yalnız Tanrının geri çəkə biləcəyini bildirib. Buraxılışımız davam edir. Abşeronda qardaş qardaşı bıçaqlayaraq öldürüb, daha sonra intihar edib. Hadisə Saray qəsəbəsi ərazisində qeydə alınıb. Abşeron rayon prokurorluğundan verilən xəbərə görə, 59 yaşlı Mərdan Bağrovun birgə yaşadıqları mənzildə qardaşı 62 yaşlı Sərxan Bağrova bıçaqla xəsarət yetirərək onu qəsdən öldürməsi, daha sonra isə özünü binadan ataraq intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə və özünü öldürmə həddinə çatdırma maddələrindən cinayət işi başlanaraq istintaq aparılır. Xalq artisti Ağadadaş Ağayevin aralarında yaranan mübahisə zəminində qarşıdakı şəxsə balta ilə xəsarət etdirməsi barədə məlumat vermişdi. Artıq hadisə ilə bağlı araşdırma aparılır. Daxili İşlər Naziri hər iki tərəfin cəzalandırıldığını açıqlayıb. Paytaxtın Binəqədi rayonunda baş verən insidentlə əlaqədar araşdırma aparılır. Fakta görə Cinayət Məcəlləsinin xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Münaqişə tərəfləri Nuraddin Cəlilov və Ağadadaş Ağayev cinayət məsuliyyətinə cəlb ediliblər. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Vətəndaşın evinə girmək üçün istifadə etdiyi qapısının önünə dəmir konstruksiya ilə hasarlayıblar. Əzdağa Səmədov üzləşdiyi vəziyyətlə bağlı qaynar xəttimizə müraciət edib. Onun iddiasına görə bunu MTK edib. Əməkdaşlarımız məsələni araşdırmaq üçün söz gedən ünvana üst tutublar. Ərazidə onlar nə ilə qarşılaşıb və itham edilən tərəf iddialara nə cavab verib? İzləyək. Həsən Əliyev 70 mənzil 5 ünvanda yaşayan vətəndaş Bakıdöbəyin qaynar xəttinə onun evinin qarşısının MTK tərəfindən hasarlanması ilə bağlı müraciət ünvanladı. Biz də hazırda həmin ünvandayıq. Həqiqətən də vətəndaşın yaşadığı fərdi yaşayış evinin qarşısı dəmir konstruksiyalarla hasarlanıb. Baxın, bura vətəndaşın qapısıdır. Düzdür, qapı görünməsə də vətəndaş evə ya buradan əyilib girməlidir, yaxud da ki, fırlanıb digər məhəllədən dar yolla evinə daxil olmalıdır. Biz 74-cü ildən burada yaşayan adamlarıq. Evinizə gələn əsas yolu bağlayıblar, siz evinizə girə bilmirsiniz. Bəli. Biz hardan gedirsiniz? Bir dənə qonşu, opşu qapıdan bir dənə girəcək var, oradan girib çıxırıq. Bizim də həmişə bura pəncərəmiz olub, qapımız olub, həmişə olub. Tikəndən sonra bunlar başladılar
Rıcdan mübahisə aparmağa ki, burada pəncərə olmaz, burada qapı olmaz, filan şey olmaz. Görün, niyə olmaz da? Bunu bir abaslamat eləyin, görək, niyə görə olmaz? Axırda bir yerə gəldi ki, bir 10 günün söhbətidir. Bu zaboru gətirdilər, birləşdirdilər, vırdılar ora. Yəni, biz heç nə eləyə bilmədik, çünki bizə imkan vermədilər ki, müdaxilə eləyək, nəsə deyək. Məsələni aydınlaşdırmaq üçün üz tutduq ərazidə tikinti işləri aparan Mənzil Təmir Korporativinə. Tikinti şirkətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İradə Nürəddin qızı hasarlanmaya belə münasibət bildirdi. Biz sadəcə bu qanun pozuntusunun qarşısını almağa çalışmışıq. Qeyd edim ki, dəfələrlə müraciətlərimizə, bildirişlərimizə baxmayaraq belə bir qanun pozuntusuna yol verilib. Biz hüquqi dövlətdə yaşayırıq. Ona görə də əlaqədar qurumlara müraciət etmişik. Sözü gedən tikilinin bizim binamın həyətyanı ərazisində heç bir aidiyyatı yoxdur. Ona görə də bu qapının açılması qeyri-qanunidir. Qeyd edim ki, qarşı tərəf yalan ittihamlar irəli sürür ki, onların hərəkət hüquqları məhdudlaşdırılıb. Əksinə, onlar qanunsuz bizim həyətyanı sahəyə qapı açmaq istəyiblər. Onların hərəkət hüquqları əsas küçəyə giriş çıxışları mövcuddur. Yəni, əvvəldən də onların giriş çıxışları əsas küçəyə olub. Bu ərazi isə binanın həyətyanı ərazisidir. Tikinti şirkətinin rəsmisi bildirdi ki, vətəndaşın evi köhnə tikilidir və əvvəllər evin bu hissəsində nə pəncərə olub, nə də qapı. Vətəndaş evində sonradan təmir bərpa işləri apararaq evin MTK-nın ərazisinə düşən hissəsində pəncərə və qapı açıb. Maraqlıdır, hər iki tərəf haqlı olduğunu izah etməyə çalışır. Bəs görəsən, bu kimi hallarda qanunvericilik nə deyir? Vətəndaş əsas giriş qapısı mövcud olduğu halda mənzilə rəsmi olaraq başqasına məxsus əraziyə açılan qapı və pəncərə qoya bilərmi? Mövcud qanunvericiliyə əsasən bütün mülkiyyətlər toxunulmazdır. Əgər bir vətəndaş digər bir vətəndaşın və yaxud müəssisənin mülkiyyətində olan ərazidən istifadə etmək istəyirsə, bu mütləq şəkildə qarşı tərəfin razılığı əsasında ola bilər və yaxud əgər vətəndaşın hər hansısa bir əmlakı varsa, əmlakın digər ərazilərinə giriş çıxışı yoxdursa və qarşı tərəf vətəndaşa öz əmlakına giriş çıxış üçün şərait yaratmırsa, bu cür məsələlər bir mənalı olaraq məhkəmə qaydasında həll oluna bilər. İndi təqdim edəcəyimiz sujet ev tikən, inşaat işləri ilə məşğul olanların daha çox diqqətini çəkəcək. Mişar daşının qiymətində bahalaşma olduğu bildirilir. Ekspertlərin proqnozları isə bədmindir. Müştərilərimiz bəli, narazıdır, xalqı qınamaq olmaz. Son günlər ölkədə mişar daşının qiymətinin iki dəfə bahalaşması ilə bağlı məsələ gündəmdədir. Satıcılar isə artımın bu qədər deyil, daha az olduğunu deyirlər. Daşın biri 60-65 qəpik. Nətər o 1 manat, 1 manat yəni daş alanmı? Deyil, məlumat o yayacaq, boş məlumat yaymağına var. Gəl bazarda nə qədər maşın var. Get hansı bazar yersən, gəl bir atıb kamazlar burada. Alan var, kalyerdə 40-45 qəpik də kalyerdir. 55-70 qəpik. Əvvəl neçə idi? 45 qəpik, 50 qəpik. Daş canxanalarının bağlanması ilə əlaqədar olan bir 15 qəpik daşla bağlaşma olur. Hazırda neçə qəpik daşın bir ədədidir? Hazırda 60-55 qəpiyədir daş. Ancaq əvvəllər 45 qəpiyə, 47 qəpiyə satılan daş 60 qəpik olub indi hal-hazırda. Bəs müştərilərimiz nə deyir bu qiymət artımına? Müştərilərimiz bəli, narazıdır, xalqı qınamaq olmaz. Ekspertlər onu da bildirirlər ki, mişar daşının bahalaşmasının inşaat işlərinin maya dəyərinə əhəmiyyətli dərəcədə təsir olacaq. Bu da deməkdir ki, mişar daşının qiyməti qalxsa, təbii ki, bütünlüklə tikintinin xərclərinin yüksəlməsi ilə biz qarşı-qarşıya qalacaq. Bu da təbii ki, evlərin, fərdi yaşayış evlərinin, həyət evlərinin tikintisinin maya dəyərinin bahalanmasına səbəb olacaq. Bazara təşrif istiqamətində də həmin evlərin təbii ki, təklifləri yüksələcək və bazarda daşınmaz əmlak sektorunda fərdi yaşayış evlərinin qiymətlərində yüksəlişə biz şahid olacaq. Eyni zamanda bir məsələni də qeyd edeyim ki, hər hansı bir tikinti materialının qiymətində bahalaşma analoji olaraq digər materiallara da təsir göstərir, eyni zamanda işçi qüvvəsində qiymətinin bahalaşmasına təsir göstərir. Bahalaşmanın daşınmaz əmlak bazarında da qiymət artımına gətirib çıxaracağını bildirirlər. Belə ki, mişar daşının qiymətinin yüksəlməsi tikilən fərdi yaşayış evlərinin dəyərini 10-15% artıracaq.
Belə hörmətli izləyicilər, buraxılışımızın sonuna gəldik çatdıq. Sizsə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azərspace 5 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Kabel AM-da AS Telekom və Bak Telekom-da 10-cu, Citynet-də 18-ci, Connectivity-də 2-ci, KTV-də Analog AM-da 12-ci, Rəqəmsal AM-da isə 22-ci kanalda, Ailə TV-də isə IP AM-da 66-cı, Rəqəmsal AM-da 16-cı, Analog AM-da isə 13-cü kanalda bizə baxa bilərsiniz. Bak TV, ATV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda yenidən görüşənə dək. Sağ olun, gecəniz xeyir qalsın.